İmam Hüseyin neynəsin ki, biz inanaq o bizi sevir? Necə eləsin? Götürür bu uşağı bizim yolumuzda qurban verməyə aparır. Biri yapışmışdı İmam Hüseynin zərihindən ki, mənə görə dəyməzdi ağa. Bu qədər qurban dəyməzdi. Götürür uşağı, aparır düşmənin qabağına, deyir, əma tərəvnəhu keyfə yətələzzə ətəşə. Görmürsünüz necə susuzluqdan balıq kimi çırpınır bu uşaq. Mənlə vuruşursunuz, bəs bu körpə uşağın günahı nədir? Məni yandıran söz budur, bax. Seyyid ibn Tavus yazır ki, imam danışırdı, söz ağzında qaldı. Çox pis şeydir adamın söz ağzında qalır. Necə ağzında? İmamın sözünü necə kəsdilər? Oxu atdılar, batdı uşağın boğazına, imamın sözü yarımsıq kəsildi. Başı düşdü qoluna, imam qalıb meydanda. Muxtar bir-bir qatillərdən intiqam alanda, birinə dedi ki, ay daş ürəkli qatil. Heç ürəyin yanmadı İmam Hüseynə. Deyir, o qatil dedi ki, o bir yerdə ürəyim yandı. Dedi, hansı yerdə? Dedi, Hüseyin körpə balası qucağında, bilmirdi meydana geçsin, bilmirdi qayıtsın çadırlara. Ax, xeymədə uşağın anası gözləyir, necə aparsın? Deyir, əbaya bükdü ki, anası görməsin. Bəziləri deyir, üzr istəyirəm İmam Zaman ağadan, deyir, hələ çırpınırdı. Biraz gözlədi ki, canı çıxsın, sonra aparsın. Ana necə görsün, uşaq çırpınır atanın qolunun üstündə. Həmişəki kimi o başı bəlalı Zeynəb çıxdı. Hüseyin Rəngüvə qurban olum, niyə saralıb Rəngü? Bu dilsiz uşağı da öldürdülər, dedi, bacı mənə kömək elə, mən gedə bilmirəm xeymələrə. Apar bunu ver anasına. Rubab çıxdı xeymədən, gördü İmam Hüseyin xəcalətli dayanıb, heç getmədi balasına tərəf. Balası bibisi Zeynəbin qucağındaydı, gəldi, deyir, dolandı İmam Hüseynin başına. Ağam, məni xəcalətli eləmək istəyirsiniz, məndən utanırsınız. Məni Peyğəmbər yanında xəcalətli eləməyin. Hərə bir əskər gətirib, mənim bu sidəmər körpəm də sənə fəda olsun. Bir günə qocalmışdılar hamısı. Xanım Rubab çox mərifətli idi. Heç vaxt dedilər, sərin su içmədi, heç vaxt kölgədə oturmurdu.